Trump derdi ki, qara hərəkat olmayacaq. Qara hərəkatını rədd edirdi. İran bunu deşifr etdi. Məlum oldu ki, Amerika Ərbildə, Süleymanidə olan terrorçu gücləri, PKK-ya bağlı olan gücləri özəlliklə, KYB və KDP-nin güclərini də onlarla birləşdirərək İrana silahlı bir həmlə gerçəkləşdirmək istəyib. Bunu da İran görünür istihbarat bilgiləri dəqiq olub. İran askeri gücləri ən çox vurduğu bölgələrdən biri Ərbildir, biri də Süleymani. Baxmayaraq Süleymanidə olan terrorçu və bölgə üçün təhlükəli olan güclər İrana çox yaxın idilər. Vaxtilə İranın əlindən həm də Türkiyə təhdid əstirirdilər. Söhbət Talabanilərdən gedir. Afıl Talabani olan liderdən söhbət gedir. O İranla çox yaxın olduğuna görə vaxtilə İran fitvalarına uyaraq Türkiyə qarşı bir həmlə içərisində idi. İndi məlum olur ki, Afıl Talabanın özünün tabiçiliyində olan güclər Birləşmiş terrorçu koalisiyada Amerikanın əmri ilə İranı həmlə etmək istəyib. Bu güclərin də heç bir dəyəri görünür ki, yoxdur. Pulu kim verir? Daha çox pul ödəyənin əskərinə çevirirlər. Ona görə də İran Ərbildə, Süleymanidə böyük bir hərbi əməliyyatlar keçirib. Amerikanın əskəri üslərini, bazalarını darmadağın edir. Hətta Nərcivan Bərzaninin iqamətgahını belə vurublar. Əldə olunan bilgilərə görə, dünya mətbuatına sızan bilgilərə görə İran terrorçu güclərin bölgə üçün təhlükəli olan Amerikanın, İsrailin kuklalığını yerinə yetirib, bölgə xalqlarını üzrə qoymaq, xəyanət içərisində olmaq istəyən bu güclərin böyük bir hissəsi darmadağın dağılıb, ciddi olar tələfat veriblər, İranla savaşmaq qüdrətini itiriblər. Amma bu hadisələr həm də onu göstərir ki, İran bu xəyanəti onlara bağışlamayacaq. Yaxın günlərdə İranın içərisində olan Komölə və Pejakın bütün askeri alanları darmadağın dağılacaq. Onlarla işbirliyində olan İranda yaşayan ayrı-ayrı işbirlikçiləri də böyük mənada həbslərə və fiziki məhvə məruz qalacaqlar. Amerikanın yeni mərhələdə İsraillə birlikdə bölgədə olan terrorçu gücləri İrana savaşa cəlb etmələrinin biz əlamətlərini hər yerdə hiss edirdik. Nə baş verir ki, bunlar bu qədər fəallaşıblar? Hətta Azərbaycanda belə bəzi açıqlamalarda mən terrorçu güclərin baş qaldırdığını görürdüm. Rusiyada yaşayanlardan belə səs gəlirdi. İranın özünün içərisində olan terrorçu güclərə bağlı olanlar artıq içəridə də, Urmiyada və digər bölgələrdə ciddi hərəkətlənmələr içərisində idilər. Görünür, qlobal bir anlamda Amerika düyməni basanda bunlar hərəkətə keçib İranda qarşı durmaya gətirəcək bir hərəkətlənməni həyata keçirdikləri zamanda bölgədə olan Kürd xalqını da o olayın içinə çəkmək istəyiblər. Azərbaycan türklərini burada Azərbaycan üzərindən kullanmağa çalışıblar. Bu çox təhlükəli bir məqam olub. Bölgə dövlətlərinin İranla olan əməkdaşlığının nə qədər təhlükələrin aradan qaldırılmasında xidmət etdiyini bugün müşahidələrimlə görürəm və onların belə bir addımını dəstəkləyirəm.